Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Parkda istirahət edən müəllimin başından güllə ilə vurdular. Türkiyənin Diyarbəkir şəhərində Rabia adlı 26 yaşlı müəllim başından güllələnib. Günün xəbərləri Türkiyə Kivə istinadən xəbər verir ki, parkda istirahət edən zaman yaralanan Rabia təcili olaraq xəstəxanaya yerləşdirilib. Qadının səhhətinin yaxşı olduğu bildirilib. Rabia Diyarbəkir Fatih Anadolu İmam Hatib Liseyində imtahana girmək üçün bir az parkda oturub istirahət etmək istəyib. Bu zaman o naməlum şəxs tərəfindən açılan mərmi ilə başından yaralanıb. Hazırda hadisə ilə bağlı cinayət işi açılıb. Polis həmin şəxsin kimliyini müəyyənləşdirməyə çalışıb. Rabia adini mədəniyyət və əxlaq müəllimidir.